Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda tez bir vaxtda hazırlaya biləcəyiniz piroq reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan, ölçüləri stəkanla olan, miksersiz hazırlanan, çox dadlı, pambıq kimi yumuşaq bir piroq alınır. İndi keçək piroqun hazırlanma qaydasına. Piroq üçün istifadə edəcəyim ərzaqları stəkanlara yığmışam. Onu da qeyd edeyim ki, istifadə elədiyim stəkan ölçüsü 200 ml-dir. Əvvəlcə ərzaq qabına 1 stəkan manlı yarmasını, 1 stəkan qatıq, 1 stəkan da götürdüyüm şəkər tozunu əlavə edib qarışdırıram. Yaxşı qarışdırmaq lazımdır. Mannının yumuşalıb həcminin artması üçün üstün örtü 15-20 dəqiqə gözlədirəm. Sonra qapağı açıram. Artıq manlı nəmi özünə çəkib, həcmi artıb. Biraz qarışdırıram. Qarışdırandan sonra qaba 2 ədəd sındırdığım yumurtanı əlavə edirəm. 1 çimdik duz, 1 paket 5 qram şəkərli vanil, 50 qram da yumuşalmış kərə yağını əlavə edib bu ərzaqları da yaxşı qarışdırıram. İstəyə görə kərə yağını margarinlə ya da bitki yağı ilə də əvəz eləmək olar. Piroq üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləmişəm. Piroq üçün 1 stəkan manlı yarması, 1 stəkan da undan istifadə edirəm. Gördüyünüz kimi 200 ml stəkanla 1 stəkan təpələmə stəkan un götürmüşəm. Unu ələkdən keçirdirəm. Unu ələyə tökürəm. Üzərinə də 1 paket 10 qram qabartma tozu əlavə edirəm. Un qarışımını ələkdən keçirdirəm. Un qarışımını da ələkdən keçirdəndən sonra qarışdırıram. Gördüyünüz kimi mikserdən istifadə eləmədim. Heç mikserə ehtiyac olmadı. Çırpıcı ilə qarışdırdım. Belə gördüyünüz kimi qatı bir piroq xəmiri alındı. Piroqu bişirəcəyim formanın içərisini kərə yağı ilə yaxşı yağlamışam. Onu da qeyd edeyim ki, istifadə elədiyim formanın ölçüsü 20-nin 20-yədir. Hazırladığım xəmirin hamısını formaya boşaldıram. Formaya boşaldandan sonra spatula ilə formanın içinə, hər yerinə yayıram. Piroqu belə hazırlayıb, belə sadə şəkildə də bişirmək olar, amma üzərinin daha gözəl görünməsi üçün mən üstünə qoz ləpəsi düzürəm. 1-2 dəfə masaya çırpıram. Havası çıxandan sonra 180 dərəcəlik sobada 40-45 dəqiqə bişirirəm. Piroq artıq bişib hazırdır. Sobadan çıxartmışam. Çox yaxşı bişib. Çöplə yoxlayıram. Əgər ələ yapışmırsa, deməli içərisi də yaxşı bişib. Piroqda manlı olduğu üçün sonda üzərinə süd əlavə edirəm. Südü əlavə edəndə həm həcmi artır, həm də çox yumuşaq olur. Bir çöp yardımı ilə piroqun üstündə deşiklər açıram. Hər yerini deşikləyirəm. Bir 10 dəqiqə olar ki, piroqu sobadan çıxartmışam, hələ isti-istidir. Üzərinə 200 ml stəkanla 1 stəkan soyuq süd əlavə edirəm. Bir saat gözlədirəm, piroq südü özünə çəkir, tam soyuyur. Soyuyandan sonra artıq kəsib çay süfrəsinə vermək olar. Gördüyünüz kimi piroq südü özünə çəkib, həcmi biraz da artıb. Çox gözəl piroq alınıb. Piroq artıq hazırdır. İstənilən şəkildə doğramaq olar. Mən biraz iri şəkildə doğrayıram. Pambıq kimi yumuşaq, çox dadlı bir piroq alınıb. İçində heç bir xəmirləşmə olmur. Çox gözəl piroq alınır. Çox asan bir reseptdir. İstədiyiniz zaman bu reseptlə bu piroqdan hazırlaya bilərsiniz. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm.
Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, öz fikirlərinizi şərh bölümündə mənimlə bölüşməyi unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.